Erməni politoloq Suren Sarkisyana görə Rusiya hərbi bazası və ya Rusiya sübmərənləri bölgədən çıxarlarsa, ciddi boşluq yaranacaq, bu boşluğu isə kimin dolduracağını anlamaq vacibdir. Onun sözlərinə görə nə Avropa Birliği, nə Amerika Birləşmiş Ştatları, nə də bütövlükdə Qərb bizə gözlədiyimiz və tələb etdiyimizi verməyə hazır deyil. Sarkisyan NATO-nun Amerikalıların və Avropalıların Rusiya silahlı qüvvələrinin çıxarılmasından sonra yaranmış boşluğu doldurmağa hazır olduğuna əmin olmadığını bildirib. Bundan əlavə ekspert xatırladı ki, sülhməramlı missiyanı həyata keçirmək üçün hər iki münaqişə tərəfinin icazəsi lazımdır. Lakin nə indiki mərhələdə, nə də Rusiyanın sülhməramlı missiyasının müddəti başa çatan 2 il yarımdan sonra Azərbaycan buna razılıq verməyəcək. İranın roluna danışan Sarkisyan qeyd edib ki, rəsmi Tehran sünniki, daha doğrusu Zəngəzuru sadəcə Ermənistanla sərhəd hesab etmir. Tehran üçün bu strateji əhəmiyyətli ərazidir. Ona görə də əgər Ermənistan bu ərazini qoruya bilməsə, məhz onda İran hərəkətə keçərək bu torpaqları öz əlinə almağa çalışacaq. Hipotetik olaraq bu baş verə bilər. Ona görə də İranın maraqlarını başa düşmək və nəzərə almaq lazımdır. Sarkisyan onu da vurgulayıb ki, düzgün xarici siyasət xətti qurmaq üçün Ermənistan öz maraqlarını ilk növbədə İranın, Rusiyanın və Amerikanın maraqları ilə balanslaşdırmalıdır. Ermənistanın düşdüyü indiki vəziyyət belə işlərin aparılmamasının nəticəsidir.